Moskva Dünya Ticaret Mərkəzində Ümumrusiya-Azərbaycan Kongresinin rəyasət heyətinin iclası keçirildi. Təşkilatın prezidenti Mamid Əliyev tədbir açaraq Ümumrusiya-Azərbaycan Kongresinin 3-cü qurultayında alınmış qərarları diqqətə çatdırdı. 6 aylık görülmüş işler barədə hesabat isə təşkilatın icra aparatının rəhbəri Nemət Nağdəliyev tərəfindən səsləndirildi. Həm Ümumrusiya-Azərbaycan Kongresi, həm də Azərbaycan-Rusiya Federasiyasındakı səfirliyi, Heydər Əliyev Fondu, Azərbaycan Gənclər Təşkilatı ilə birgə görülmüş işleri, əldə olmuş nailiyyətləri, kesilmiş tədbirləri dilə gətirən təşkilatın icra aparatının rəhbəri qeyd etdi ki, bütün bunlar Rusiya və Azərbaycan üçün əlamətlər günlərə və mühüm hadisələrə həsr olunub. Nemət Nağdəliyev həmçinin Ümumrusiya-Azərbaycan Kongresinin Krasnodar vilayətində anormal təbiət hadisələrindən əziyyət çəkənlərə kömək etdiyini, Ulyanovskda təşkilatın regional şöbəsi müdürünə olan sui-qəsdə Ümumrusiya-Azərbaycan Kongresinin prezidenti regiona səfərini və bunun istintaqın obyektivliyinə böyük təkan olduğunu bildirdi. İclasda çıxış edən Ümumrusiya-Azərbaycan Kongresinin İdarə Heyətinin üzvü Tofiq Məlikli, Rusiyada fəaliyyət göstərən bir çox diaspor təşkilatının Azərbaycandakı çox ağır miqrasiya qanunlarından Azərbaycan prezidentinə və parlament sədrinə ünvanlanmış məktubun həl də cavabsız qaldığını bildirdi. Rusiya Federasiyasında milli siyasətin bərbat gündə olduğunu vurğulayan professor, bəzi dövlət məmurlarının Azərbaycanlılara qarşı terror çağırışlarının həl də cəzasız qaldığını təəssüf hissi ilə qeyd etdi. Tədbirdə Azərbaycan diasporasının gördüyü işlərin Rusiya kütləvi informasiya vasitələrində işıqlanmaması isə Salamnews İnformasiya Agentliyinin Moskva nümayəndəsi Roman Ağayev tərəfindən dilə gətirildi. Təşkilat qəzisinin problemləri, oxunaqlığı da diqqət mərkəzində olan mövzulardan oldu. İclasda həmçinin təhsil, Ümumrusiya-Azərbaycan Kongresinin regional bölmələrin işləri və bir sıra mühüm məsələlər də müzakirələrə qatıldı. Qeydlər aparılıb, Azərbaycan-Rusiya Federasiyasında fəaliyyət göstərən ən əsas ictimai təşkilatın işinə təkan verəcəyinə və fəaliyyətini Azərbaycanlılar arasında yox, Rus ictimaiyyəti arasında genişlənməsinin lazım olduğu vurğulandı. İqbal Rüstəmov, Roman Ağayev, Sərxan Sadiqi, İntiraz Moskva.